neymiş bilmiyor. Ayşe, hello. Hello. Bilmiyorum. Tabii tabii. Çok güzel çıkmıştır abi. Maska bata. Maska lazım. Dostlar, ben indim mektebdeyim. Bunu çıkarttım bir deyim. Bir deyim tamam. Top. Ders bitti. Eğleneceğim. Eve gittim diyeyim abi. Şöyle gösterdi. Ağabey ikisi de şey. Canım bitmişti. Normal. Buradan arka. Bir de ne? Ruh musun kardeşim sen? He, sen de özü tanıt. Biraz sesli danış. Ben hadi. Ben hadi. Latif baba. 11 yaşım var. 11 yaşı var. Ağustos 2009. Ağustos'ta mı? 8 Mart'ı tebrik ediyorum. 8 Mart geçiyor. Ayten Melikova. Ayten Melikova hakkında ne düşünürsünüz? Yani düşüncelerimiz Ayten nedir? Ayten Melikova değil mi? Ayten ne? Maluko. Ben çok dedim ama bu Maluko. Hayır şimdi sus ver seni. Ay. Ay de. Bir dakika sakin dayanırı ve gidiri mektebimizden gösterebilirsin. Dördüncünü geçelim çünkü öyle ne? Dördüncü. Tamam. Bahar'dan çekmeye çalışıyorum. Yok ha. Bahar'ın bir tanesi mi? Bir tanesi var. Teşekkür ederim. Ben dostlar, indim mektepten çıkacağım. Yes. Yes. Dokunun. Hadi uçuşalım. Uçuşalım gidelim. Gelin. Gelir. Sen insansın. Ham insandı burada. Ham insan. Tövbe yarabbim. Hadi gidelim. Oh, yağış yağır, gel. Bu tarafa git. Bu tarafa git. Ha. Çok soğuk. Çok soğuk. Tut. Dondum. Ne yaş maskeyi bari sormasın. Maskeyi sen şerefliyim. Evet. Peki bu tarafa git, sen böyle mi kalsın? Gel bak. Çok soğuk. Gidiyoruz. Bu kadar basit yani. Gidiyoruz. Hazırla geleceksin sen. Yok sabah. Sonuç. Sabah hazırlık çek. Tamam beyazlar. Çekme ha. Böyle çek. Bir de gözünü takın. Niye arkada geliyorsun? Arkadaş. Saçmalama. Yanına gelsin de birinci gel. De. Sen gel yanıma. Değil mi? Gel yanıma. Hadi gidelim. Hadi gidelim. Kimin ben kavaltı görmesi yaptırdım. Kimin ben kavaltı görmesi yaptırdım. Daha ne kimse var. Bu sefer yanımda başka dostum var. Niye? Çünkü her dakika dost değiştirdim. Ceren Yıldız Fan Club geldik. Hans TikToker hoşlanırsan Hans'ın hoşlanmazsan. Ceren Yıldız. Ceren Yıldız hoşlanmırsan. Cemre Salmaz hoş diyorum. Cemre Salmaz hoş diyorum. Hadi. Öpüyorum sizi. Bye. Dostlar, artık ben eve geldim. Saçımı açtım. Çünkü video çekiyorum. Bugün sınıfta çok hoşuma gelen dersler demeyeyim. Onun eksine de daha hoş dersler de var idi. O derslerden biri Azerbaycan dili ve coğrafya. Ümumi keçtiğimiz ders coğrafya, Azerbaycan dili. Riyaziyat ve informatika keçtik.
sadece ders arasında psixologiya müəlliməsi geldi. Bizim psixologiyamızı yoxladı, psixologiya haqqında danışdı. Psixologiyamızı yoxlamaq üçün də testlər apardı bizimlə. Bugünkü dərsimdən nəticəm gözəl idi. Yəni tam əla deyil, amma yaxşı gözəl idi. Yəni gözəl keçdi dərs günüm, dərsim. Belə. Nə yapıyorsun? Bu kadar da şey yapmıyor mu? Bu ne kadar yapıyor? Ne kadar parlatıyorsun kanki? Sadece bugün konaklar ve yiyip içmek var çünkü bacımın adı bilmedi. Mənim sinif yoldaşlarımı və dostlarımı xoşlamışsınızsa və onlar da daha çox video gəlməsini istəyirsinizsə mənə buradan bildirə bilərsiniz. Mən gedim saçlarımı yuyum çünki çox yapış-yapışdı və mən bundan çox narahat oluram. Gedək. Və göründüyü kimi saçlarımı yudum. Üstümdə nə var qısaca göstərim. İçimdə qırmızı düz belə bir kofta var. Üzərinə gördüyünüz kimi belə bir jaket və boğazımda da 2 dənə belə bir sep var. Belə, xoş. Bəli. Qələm-qabımı götürdüm. İndi isə iş dəftərlərimdən bir şey götürəcəm. Burada 2 dənə iş dəftəri var, yəni İşləmək testlər var. Bunu. Bunları götürdüm. Dediyim kimi, hazırlıqdan belə bir kitab veriblər. Neçə sinifə aid olduğunu bilmirəm, amma edə bilirəm içindəkiləri. Hərdən 100, hərdən 50 sual verirlər. Edirik və bugün, yəni bu dəfə bayağı çox verirlər. Onları edəcəm. Axşama qədər etməliyəm. Ana! Saat neçədir? Hə, saat indi haradasa 6-ya qalıb. Və yanında belə bir kitab daha var. Məncə bir çoxumuzda var. Azərbaycan dilinin bütün qaydaları bu kitabdadır. İşte qrammatika olsun, leksika olsun, omonimlər, sinonimlər, antonimlər, həqiqi məna, söz yaradıcılığı, morfologiya, sintaksis, bir sürü bir şey var yəni. Və cavabları isə bura yazıram. Baxın, haracan vermişdi bir göz yazdırım. Çox yaxşıdır, indi içərisinə baxaq, baxın. Bir sürü qaydalar var və bu qaydaların hər birini oxuyuram. Başlayaq, çox danışdım yine. Dostlar, xeyli bir vaxt keçdi. O sırada da qonaqlar gəldi. Saçımı da belə bir şey elədim. Niyə belə bir şey elədim? Cəmsi bu işarətlədiyim yerə qədər yazmışam. Nəysə, mən indi həll edeyim bunları, edə bildiklərimi. Hadi öptüm, bye. Eləyə bilmədim, heç üzərindən 2 dəqiqə keçmədi, tort gəldi. Happy birthday! Dostlar, gördüyünüz kimi tortu da kestik. Herkes çok sevinçlidir, çok eğlenir. Ümid edirəm siz de bu videoyu izleyen de eğlenersiniz. Benim nalim nalim yarim suya düş. Ne yapıyorsun? Oyuncu güzelim. Hadi sizi seviyorum. Bye.
Dostlar, saat 8 oldu ve ben sizlere ders ettiğimden başka bir şey çekmemişim. Yani çekmediğimin farkına vardım ve çekirəm. Ben sizlere ders elədiyim vaxtı çekimde saat 9 veya 10 arasıydı. Onda ders elədim, hiç saata bakmamıştım. Size təxminən deyirəm. Çünkü saat 8'də durdum, ders eləyirdim, məktəb falan yoxdur, hazırlığa gedəcəm saat 3'də, 3 tamamda. Ama derslerimi etməyim üçün saat 8'də durdum. Çünkü çok uzun dersim var idi hazırlık üçün. Saat 8'də durdum ve tam bu anda bitirdim. Saat indi de 1'ə işləyib, yəni bu vaxt. Bu dəqiqə qurtardım, sıradı telefonu elimi aldım ve video çektim. Riyaziyyatı ve Azerbaycan dilini bitirdim. Size gösterdiğim o 9 sayfanın her birinde yazdım. Riyaziyyatdan da haradasa 12 misal var idi. Onların da her birini yazdım. Yani böyle başka ettiğim hiçbir şey yoktu. Sadece etmek istediğim tek bir şey var. Enerji toplama. Ona göre de... Bəli. YouTube'a gireceğim. Kimsiz sen gibi gönlüme sarılmadım. Aç dedim anlamadım. Şeytan diyor yıkan şimdi. Git kapısını öpelim şimdi. Doya doya öpüp sarılırsa. Özlemiştir o da demek ki. 10 dakikada enerji topladım. Eve gidim. Orada da biraz oturacağım yani ne ineyim. Ders elədim, biraz dincəlim. Dikkıca dincəlim mən, sən gözlə mən dikkıca dincəlim. Ay, dikkıca dincəlim, eləmi? Telefon dincəl ekle yoksa, sən dikkıca dincəl. Eləmi, sadece o deyirdim, sən dostlar, mən gedirəm hazırlığa, haradasa 10-15 kapı uzağımızdadır. İndi onsuz məhləmizdəyik. Gedir, yəni məhləmizdədir hazırlıq olan ev. Yaxşı, bacım da yazın. Gedirik. Əvvəl hazırlığa gedəndə video çəkmişdim, onu buralara qoyaram. Mən və tək qalmaq. Gördünüz. Çox saçma, yəni. Takmayın. Sınıqam. Hədədi. Sabada məktəb, yəni məndə oturmaq deyə bir şey yoxdur evdə. 5-ci günə qədər belə çəkərəm. İndi qonşular falan. Onsa da çatdıq. Hadi. Öpsəm, bye. Dostlar. Mən çıxdım hazırlıqdan. Saat 18.37'dir. Yeni indi. Soyuqdan artık gözlerim yaşardır ya, ağlayacağım. Lan çok sinirliyim lan. Çok sinirliyim gerçekten. Bakın. Niye Türkçe danışıyorum? Neyse. Mən axırıncı səfər 3-cü gün hazırlığa gedəndə videonu çekmişim ve devamını çekmemişim. Bu benim çok əsəbimi pozdur ve bugün 6-cı gündür sabada nişan tarzı bir şey var. Ona gedəcəm. Ama bugün yenə hazırlığım var. Yani 6-cı günə salmalı olduq. Yani normal olarak benim bazar günü nişan ola ola hazırlığa gitmeyim mümkün değil. Hiç mümkün değil. Ona göre 6. gün aldık ve 6. gün de bugündü. Birazdan gideceğim hazırlığa. Bakalım neler olacak. Şimdi hazırlanıyorum. Çek. Bunu da 1.8 marta alıp Arflame'in de body spray. Yani beden spreyi. Çok güzel. Neyse. Beləyim yani. Abartacak bir şey yok. Hadi çıkalım. Evde bacımla tek idi. Kardeşimle görüştüm ve... Hadi gidiyoruz. Bir de ne aklıma geldi? Nasıl buldunuz benim patiklerimi? Nasıl buldunuz? Ben çok güzel buldum. Ben kutkanı giyindim yoksa kutkan beni giyindi. Kapı komşumuz olduğuna göre maske götürme ihtiyacını... Görmürük özümüzdə. Nənəm gilə xəbər verim tez. Gənclər, şu an çıxdıq. Salam. Çox balaca boysan, biraz boyu uzadı Aydan xanım. Uzatmıram. Uzada bilmirəm. Telefonu uğurladım. Gedirik. Bacı. Thank you.
İndi çox səs çıxartmamağa çalışıram, amma səs çıxarmadan da dayana bilmərəm, sizə video çəkirəm sonuçta. Tövbə. İndi hazırlığa keçdiyim evdəyəm. Azərbaycan dili, rus dilini, ingilis dilini mənə öyrətmədi, çünki ingilisindən çox mükəmmələm və bilirəm. Rus dilini başladı, saçımda qəribə bir şəkildə yutmuşam, fikir verməyim. Azərbaycan dilini riyaziyyatı mükəmməl bildim bugün. Son 3 gündə falan mükəmməl, çox qəribə bir şeydi. Amma demək olar ki, necə başardım bilmirəm, amma TikTok çəkdim. İçəridə Aydan dərs keçir. Mən şəllənirəm. Salaklığım üstündə. Abi, dərsdə bile video çəkirəm. Salaklığım, dərsdə video çəkirəm. Qaşlarım qara qara da aman Leyla Leyla. Başıma da leş. Harbi Anadolu flex. Burada ders geçiyoruz. Burada, burada. Abicim ne oluyor? Hava prognozu diye sen sef düşük. Doğrudan öyle, hakikaten. Hava prognozu diye sen sef düşüp qar yağır. Neyin kafası bu qar? Amcacım, neyin kafası bu? Gözüme qar girdi. Ve qar oluram, başıma baxın qarım. Donuram ve saat 15.46'dı. Saat 1 tamamdı. Buraya geldim, 15.46'da çıxdım. İlk dəfə rezil rüsva oldum. İlk dəfə, baxın, başıma baxın ya. İlk dəfə rezil rüsva oldum. Niyə deyə soruşacaqsınız. Video çəkirdim, arxadan pəncərədən səndəmi biri izləyirmiş məni. Bu da belə bir ana olsun. Dondum, anam, dondum. Evə gitməm, gəyirək. Gözlərim yaşardı. Həqiqətən gözlərim yaşardı artıq. Soyuqdan, çox soyuqdu. Əllərim dondu, buz kesiyordum. Dostlar, bildiyiniz üzrə mən artıq evdəyəm. Mən bu videonu, yəni bugünlük çəkdiyim videonu burada sonlandırmaq istəyirəm. Məktəbə gedən ikinci gün çəkərəm. Sabah təzdən açacağım. Allah əmanət olun. Ve bugün yine telefonumu aparırım mektebe ki size video çekeyim orada. Şimdi size video çekende de indi bu sefer tekce bir kız sınıf yoldaşımla değil bütün sınıfı çekmeye çalışacağım. Ders arası teneffüslerde falan çekeceğim. Böyle de görünürüm. İndi birazdan həm ayaqqabılarıma, həm çantama, həm də kutqamı götürəcəm və gedəcəm. Amma görsən bütün çünki qaralı. Dostlar, mən artıq məktəbdəyəm və bütün uşaqlar sinifdədir. Və burada bütün sinif yəni. Gör necə görürüm. Hiç görünmür. Bunlar yığmalıydı. Burada qala bilsin bu. Orada yola. Kalma. Alıştır birazım indi. Sırmarsam dedi ben sana. Görünür. Dostlar, video çekebilmirim. Uğraşıyoruz, ne yapalım? Ne yapalım? Ne yapalım biz? Of ya. Acaba ne yapacağız? Acaba ne yapacağız? Çok basit. Ağzım. Görünür. Çok güzel görünür. 12:33. Dostlar, 2 dakika sonra ders başlayacak ve biz indi biyologiya dərsinə girəcəyik, amma sizə doğru düzgün video çəkə bilmirəm. Sinifimizin halını görürsünüz.
Hələlik bağlayıram. Çünki biologiya dərsi var. Bir müəllimə gələcək. Mən dərs danışacağam. Çünki mən əlasıyam. Yox da indi. Dostlar bizim bütün dərslərimiz qurtardı. 5-10 dəqiqədə çıxacağıq. Ona görə sizlə söhbət edəyim. Hamı çıxıb getsin, ikimiz qalmışıq, bizim ikimizdir. Baxın. Göstərəyim. Baxın. Tək sadəcə ikimiz. Baxın, ikimizin çantası var ya, ikimizin. Ne fayda? Sen kit otur orada, kız ol. Bugün ham Mən məktəbdən çıxdım və anam yanımda indi evə gedəcəm. Evə gedirəm. Gedəcəm, yox, gedirəm. Belə indi dostlarım falan da yox, tək qaldım baxın belə. Tək və məktəbimiz. Mən evə gəldim və artıq bu videonu sonlandırmaq istəyirəm, çünki çox uzun olmasını istəmirəm bu vlog olan videonun. Bu arada 300 abunə olmuşuq. Hamınıza çox təşəkkür edirəm. Və mənə dəstəklədiyiniz üçün də çox təşəkkür edirəm. Bye bye!